diri növbəti bir canlı yayımımıza baş proqrolu, pirotexniki və pirotexniki vasitələrlə bağlı onların satışı ilə əlaqədar məlumat yayıb. Məlumatda qeyd olunub ki, Azərbaycanında pirotexniki məlumatların xüsusi icazə olmadan satışı qadağandır. Bununla bağlı isə indi daha geniş informasiyanı həmkarımız Zeynəb Nadirova təqdim edəcək. Zeynəp, hər vaxtın xeyir olsun. Ümumiyyətlə hər yeni il qabağı bu pirotexniki vasitələrin satışı ilə bağlı müəyyən açıqlamalar olur, müəyyən məlumatlar olur və hazırki son xəbərlər nədən ibarətdir? Satışı qadağandır, amma proses necə davam edir nəzarət baxımından? Bəli, Rəhman Nüranə salamlayıram sizi. Efirimizin ilk saatında xoş gördük. Qeyd etdiniz, bayramla əlaqədar pirotexniki məlumatlara tələbat artır, qadağan olunmasına baxmayaraq yenə də vətəndaşlar öz tuturlar. Bu da təbii ki, onların sağlamlığı üçün təhlükəlidir. Elə bu baxımdan da Baş Prokurorluqdan da xəbərdarlıq var, məlumat var. Deməli, pirotexniki məlumatlardan məlumatların xüsusi icazəsi olmadan satışı qadağandır. Artıq informasiya nədən ibarətdir? Daha detallı şəkildə bizə qurumun mətbuat mətinin prokuroru Pərvin Bağrova məlumat verəcək. Elə Pərvin xanım, buyurun. Ümumiyyətlə ə, satışı qadağan olsa da yenə istifadə olunur. Ə, siz tərəfindən də məlumat var ki, satış xüsusi icazəsi olmadan satışı qadağandır. Daha detallı şəkildə buyurun, eşidək sizi. Bəli. Ə e, tezalışan maddələr və proteinli məmulatları Azərbaycan Respublikasının mülki məcəlləsinə uyğun olaraq mülki dövriyəni müəyyən iqtisadçana məxsus ola bilən və dövriyyəti olmasına xüsusi icazə əsasında yol verilən əşyalardandır. Yəni mülki dövrəsinin məhdudlaşdırılmış əşyalıdandır. E, tezalışan maddələ və proteinli məmulatların dövriyəsinə xüsusi icazə Fevraddə Hallar Nazirliyi tərəfindən verilir. Belə icazə almaq istəyən şəxs Fevraddə Hallar Nazirliyinə ərdizlə müraciət etməlidir və həmin ərdizdə şəxsin ferci soluna durması, zəruri hallarda müvafiq istə senziya maliç olması olmasına təsdiq edən sənədlə yanaşı nazirlər kabineti tərəfindən bu əşyaların dövrəsi üçün müəyyən edilən əlavə şərtləri əks etdirən sənədlər əlavə edilməlidir. Belə ki nazirlər kabineti tərəfindən müəyyən edilmişdir ki, belə əşyaların dövrəsi üçün əlavə şərtlər onların texniki təhlükəsizlik normalarına cavab verməsi, saxlanma saxlandıqları obyektin mühafizəsinin təşkil edilməsini təsdiq edən sənədlər, həmçinin deməli müvafiq e, mütəxəssislərin iqtisadi və sağlamlıq vəziyyətinə malik olmalarını təsdiq edən sənədlərin surətləri e, həmçinin e, şəxs e, deməli e, rəza şərhaiti, rəza vəziyyəti baş verdiyi halda nə e, təhəucazsizi proqramı, təhəucazsiz proqramı nəzərdə tutulmuşdur. E, bu şərtlər, e, şərtlərə açət edən sənədlər ərizə əlavə edilməlidir və zəruri hallarda e, əlavə sənəddən tələb olunmasına yol verilir. Təşəkkür eləyirəm sizə informasiya üçün. Rəhman Nuraniyə bu satışını həyata keçirən vətəndaşlara olan məlumat idi və bir informasiyada var ki, cərimə ilə bağlı xüsusi icazəsi olmadan mülki dövriyyəsi məhdudlaşdırılmış əşyalardan istifadə etməklə sahibkarlıq fəaliyyətini həyata keçirməsi inzibati xəta hesab olunur və həmin xətanı həyata keçirən vətəndaşlar ziyan vurduqları miqdarının miqdarın 4 mislinə, 2 mislinə qədər cərimə olunurlar. Elə bununla bağlı satışını həyata keçənlər məlumatımız oldu. Eyni zamanda Fövqəladə Hallar Nazirliyi və Daxili İşlər Nazirliyindən də xəbərdarlıq var. Həmin məhsulları alan vətəndaşlara ki, ə, uzaq dursunlar, qadağan da istifadə etmək sağlamlıqları üçün təhlükəlidir. Elə qarşıdan da bayram gəlir. Bilirik ki, üst tutanlar var. Elə bu baxımdan da bizim məlumatlarımız həm satışa yata keçənlərə, həm də həmin istifadə edən şəxslərə aid. Bizdən bu qədər. Söz yenidən sizdə. Nüranə və Rəhman eşidirsiz. Çox sağ ol Zeynəb. Təşəkkür edirik. Minnətdarlıq məlumatları nəzərə çatdırdığınız üçün. İndi isə